Zehra seçsin görək kimin adı çıxdı. Nihat, Nihat gəlsin. Qoy ora, ora. Aha, indi Nihatla yumurta toqquşdurursunuz. Götürün hər biriniz bir yumurta. Aha, indi Zehra vurur. Nihat tut sən. Nihat sən belə tut. Aha, Zehra sən vur. Aha. Nihat uduzdu, Zehra qalib oldu. Alqışlayaq Zehranı. İkinci dəfə qalib olur. Zehra neynəsin Nihat? İdman eləsin, gəl. Sən seçmirsən, Zehra seçir. İdman elə görək. Sayaq 10 dəfə. 1 2 3 4 5 6 7 8 9 10 Bəsdir Zehra. Yetər deyir, otur.